Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qafqaz əsri veya Şurikin Yeni Məcaraları filmində Nina obrazını canlandıran xalq artisti Natalia Silezneva xəstəxanaya yerləşdirilib. News24 AZ publika AZ-a istinadla xəbər verir ki, 78 yaşlı sənətçiyə iki tərəfli pneumoniya diagnozu qoyulub. Xalq artisti 3 gündür xəstəxanada olduğunu bildirib. Virus infeksiyasına yoluxdum. Xəstəxanada olmağım yaxşıdır. Çünki məni evdə bu vəziyyətdən çıxarmazdılar. O nə vaxt evə buraxılacağının bəlli olmadığını qeyd edib.